Bakıda köşke baskın edilib, satıcı bıçaqlanıb. Qaysazın məlumatına görə hadisə dekabrın 29-u saat 03 radələrində Yasamalı rayonu Şamil Qurbanov küçəsində qeyd alınıb. Belə ki, Yahyayev Seymur Vidadi oğlunun satıcı işlədiyi köşke naməlum şəxs yaxınlaşaraq içəri daxil olub. Həmin şəxs satıcının üz nahiyəsinə yumruq zərbəsi və sağ bud hissəsinə bir bıçaq zərbəsi vuraraq kassada olan 1805 manat pulu götürüb uzaqlaşıb. Yahyayev hadisədən sonra kliniki tibbi mərkəzə müraciət edib. Ambulator müalicə edildikdən sonra evə buraxılıb. Faktla bağlı Yasamal rayon polis idarəsinin 27-ci polis bölməsində araşdırılma aparılır.